Aygün, sana çok güzel şad haberim var. Akşam evdekiler dedi ki... Ne oldu sana? Ha? Niye pissin Aygün? Aygün. Ben sana güvenmiştim. Ben sana inanmıştım. Acaba başa düşmüyorum, sen ne deyirsin? Güya elə bilirdin ki, bilmeyeceğim. Neyi bilmeyeceksin? Senin de uşağının olmayacağını. Mən ona göre kabul edin, sen? Özünü güya kahraman gösterirdin. Güya məni, mənə görə qəbul edirdin. Her şey için mənə görə qəbul edirdin. Aygün, əlbəttə mən səni sənə görə qəbul edirəm. Mənim heç bundan da xəbərim yox idi. Xeyyam, mən uşaq deyiləm. Nağılı eşitmə yaşım da çoxdan keçib, bildiyin? Senden cevap gözlüyürük. Reyhan, bize düzünü denen. Ferhat'ı sen yoka çıkarmışsın. Neyine mi sen? Hara gizletmişsin Ferhat'ı? Öldürmüşüm. Sen katil olabilmezsen. Cevap ver. Haradadır Ferhat? Haradadır Reyhan? Torpağın altında. Acılasan canımız kurtardı. Emin intikamını aldım. Tutturacaksınız beni. Her şeyi bilirsiniz. Ara bastırmışsın. Bilmiyorum. Adam tutmuştum, her şeyi o halledi. Sen o pulları benden demeli buna göre almıştın ha Reyhan? Başımıza gelmeyen kalmadı. Deli olacağım. Deli olacağım. Sen necə elədin bunu Reyhan? Sen... Kaş bütün bunların hamısı yox olaydı. Her şeyi bilirsiniz. Yanımda olmağa mecbur değiliz. Şimdi de bizden uzaklaşmak seçirsen ha. Hamımız için böyle yakışırdı. Thank you.
Mən götürə bilmərəm. Niyə? İstəmirəm. Həm də ki, az qalıb. İş tapacağım. Anana görə deyirsən? Heç kim bilməz. Heç olmasa borç kimi götür. İmkanı olan kimi qaytararsan. Borç kimi götürsəm, qaytaranda götürəcəksən? Söz verim. Çox sağ ol. Sən çox sağ ol ki, qəbul elədin. Ən qısa vaxtda qaytarmağa çalışacağım. Narahat olma. Həyatda da hamımızın başına iş gəlir. Əsas odur ki, keçəcək hər şey. Bir günahım yoxdur. Akif Sultanı bizə adında sənin adını zallandırır. Məsələ aydınlaşana qədər nəzarət altında qalacaqsınız. Aygün, sənə bir söz deyəcəm, amma həyəcanlanma. Nə olub? Mən polis bölməsindəyəm. Nə? Rizvan, neynəmsən? Niyə aparıblar səni ora? Niyə oradasan? Hamısı Akifin zibillərdir. Sən könlü zəngilə təcili gəlsin. Yaxşı, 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 bir dəqiqə. Necəyi seçəm Asya? Əllərim bağlı. Hə? Bəlkə sən özünü çizdirəsən.
saxlamağın əlbənə keçsək. Elə bilirsə, Emin dirilib yanva qayıdacaq. Hə? Artıq başa düş. Emini mən öldürmüşəm. Gəbərtmişəm onu. Aton aktyor diye. Belə ağlamaq olar. Mənim çox ağlayır da. Ona görə ağlaya bilir. Uşaqlar, mən çox narahatam. Ata bunu bilsə heç yaxşı olmayacaq. Heç. Hə. Elə bizim azığımıza qayıdacaq kəndə. Könül Rizvanı görə bildin. İndi gedirəm yanına. Orada qalmayacaq, ha? Hələ heç nə bilmirəm. Narahat olma, çalışacağım orada qalmasın, yaxşı? Yaxşı, yaxşı. Yaxşı oldu hələlik. Hacı. Aygün. Nədir? Bu dəfə mən danışacağım. Nə danışacaqsan? Nağılın ikinci hissəsini. Götür, bax. Nədir bu? Testin cavablardır. Verdiyim tarixi gördün. 1 həftə, 1 həftə. Ay, sor. Mən sən məsələvə nə vaxt bilmişəm. Bir ay var. Deməli, mən səni sənə görə qəbul eləmişəm. Aygün. Biz bir yola çıxmışıq. Bu yolda güvən, inam olmasa biz çox çətinliklər çəkəcəyik. Üzr istəyirəm. Üzr istə deyə demirəm. Sadəcə nə eləsən, birinci bizə fikirləş. Gəl bir-birimizə söz verək. Sevgimizə zərər verən heç nə eləməyəcək. Oldu? Də mənimdir, hə? O da olacaq. Nə vaxt? Nə vaxt olacaq? Evi istəmirdiniz? Deyirəm də. Fərhad indi ortalıqda yoxdur. Bir də gördün, çıx gəldi bura. Hə? Evdən qovdu məni. Onu nə edəcəm mən? Hara gedəcəm? Siz narahat olmayın. O gələn deyil. Hardan bilirsən? Ölkədən çıxıb. Doğru.
Reyhan. Sen Orhan'la danışırsan da ha? Ecadu. Akıncı defa görende pis değildi. Yapıyor. Senden izahat götürübler. Yok adam. Mehmet bir günahım yoktu. İzahatta her şey olduğu kimi yaz. Sen neyin olmuşsan ki onun? Yəqin ki, məhkəməyə qədər burada qalacaqsın. Bəs sonra? Sonra sıxa biləcəm buradan. Bilmək olmaz. Akifin verdiyi zat hər şey sənin əleyhinədir. Akif bütün zibil işlərini mənə də qoşdu. Ha kızım, ha. İndi anan sənə su gətirər. Nə oldu be? Baba, nə olar getməyə? Nənə, yalvarıram, getməyin. Can, bala, can. Gitmeyin. Aa, bu da ağlıyor ki. Allah sakin. Nazim, görürsen uşaqlar necə ağlayır. İstəmirlərə biz gedək. Ha, uşaqlar sizi çox istəyir. Hə. Sizin getməyiniz onlara çox pis təsir eləyəcək. Ancaq nənəmin yeməkləri üçün darıxacam. Hə, anam nənəm kimi aşı dadlı pişirmir. Mənə qız heç yerə getmir bana. Nazim, getmirik. Mən gedirəm. Sən getmirsən. Məni qoyub hara gedirsən? Qurduğun oyunun nəticəsidir, Şəfqə. Uşaqları yaxşı hazırlamışsan. Təbrik edirəm, maşallah. Nazim, mən... Şəfiqə, mən bir qərar vermişəm. Mən düşünürdüm ki, bu qərarda sən mənim yanımda olasın. Amma mən səni qarşımda gördüm. Mən yenə sənin yanındayım. Mən görmürəm, Şəfiqə. Baba, anamı istəmə. Biz doğundan da sizin getməyinizi istəmirik. Baba, xaş eləyirəm, getməyin. Biz... İndi bu dəqiqə getmirik ki, müalicəm qutarsın, tam sağalım, sonra. Sakit ol, sakit ol, sakit ol.
Yaxşı uşaqlar, fikir eləməyin. Hələ vaxt var. Mən özüm onunla danışaram. Fikrindən yayındıraram onu. Yaxşı. Toya da az qalıb. Baba, sən nə geyinəcəksən? Səhər ay günlə gəl özünə kostyum al. Yaxşı. Gəlin otağı da boşaldıq. Balaca otağı? Hə də, boşaldıq. Gəlin otağı eləyək də. Mebel də alacaq? Mebelsiz gəlin otağı olar. Deyirəm, bəlkə gəlinimiz çaşıb mebel gətirər. Gəlinlə nə işin var? Biz oğlumuzun payını ayıraq verək. Gəlin istəyər gətirər, istəyər gətirməz. Hər şey cəhizdən ölçülmür ki. Xəyam, sən axşam ay günündə bizə gəlsin. Toy barədə söhbət eləmək lazımdır. Yaxşı? Hə. Yaxşı, siz keçin, evə gəlin. Keç. Necəsən? Necə olun? Toyumuz az qalıb, daha sevmək üçün nə qədər səbəblərimiz var. Rizvan o halda ki, mən toy fikirləşə bilmirəm. Acı, narahat olmadan, hər şey yaxşı olacaq. De, bugün məhkəmələrdə inşallah çıxar. Heç könül demirdi danışmadı axı. Sən narahat olma, yaxşı olacaq. Gəlin. Sağ ol. Bax, sevdiyin yeməyə hazırlamışam. İşdən gəlmişəm. Gedməllərim yox. Nə vaxta kimi belə olacaqsın? Neçə aydır özümə baxmırsan. Mən yoxanmış kimi davranırsan. Sən belə eləməyin uşağımıza da təsir edir. Uşaqda nəsə problem var? Sən belə davam eləsən olacaq. Bax, cinsiyyəti də bilinir. Mən sənsiz gedib öyrənmək istəmirəm. Laf istəsən, adını da sən qoyarsın, hə? Həkimə zəng eləyərsən, gedib ölgən həkim. Naydı.
Qardaşınla danışmamısan? Desin nömrəm blokatı be, zəng vuram, nömrəyə zəng çatmır. Bu Orxanın dərdi mən öldürəcək. Günah özündədir də. Mən nə inəmişəm ki? Hı? Vaxtında açıb deyərdin də. Deyin də düzət səhvi. Güya vaxtında açıb desəydim, hər şey yaxşı olacaqdı da. Əksinə, məni təmiz siləcəkdi. Ana Orxan sənə başa düşəcək. Hardan bilirsən Naidə? Çünki sənin günahın olmadığını, məcbur olub yalan danışdığını biləcək. Niyyətin nədir? Nədir niyyətin? Məni öldürməyə? Öldür də məni. Öldür də məni! Nəyə gözləyirsən? Öldür də, öldür məni. Öldür sənin də, mənim də canım qutarsın! Öldür məni! Ağız vaxtı bir kəlmə söz demirsən. Az qalı ürəyim partlayacaq. Danış da, Reyhan. Danış da, bir söz de. Qəsdən belə eləyirsən, ha? İstəyirsən, dəli olum, ağlımı itirim. Şey yox, yaxşı danışma, amma bir adam gətir bura, o danışsın məni eşidim, qulaq asım ona. O danışsın, mən qulaq asım ona. Reyhan, danış da bir kəlmə de, de danış da bir kəlmə de! Şeyb yox, danışmırsan seç olmasa o qapıda dayanan ziblədi, o danışsın, mən qulaq asım. O danışsın, mən qulaq asım, adam səs eşitmək istəyirəm, yoxsa ürəyim partlayacaq. Danış da, Reyhan, bir gəlmə sözləyəm. Getmə, getmə, getmə Leo, getmə. Məni burada tək qoyma, Leo. Susmağım öldürəcək sən. Əzəm, dəvətnamələri vaxtına çatdırmaq lazımdır. Yaxşı. Təxminən neçə adam gələcək?
Az adam çağırmışıq da bala. Elə öz ətrafımızı. Kızım, mən bilirəm, sən qardaşına görə çox narahatsın. Amma mən bugün olacaq məhkəmədən çox arxayınam. Ümid varam ki, hər şey yaxşı qutaracaq. Məncə də hər şey yaxşı olacaq. İnşallah. Otağı da boşaltmalıydı. Hə, mebellər də almalıyıq. Hə, birazdan durub mən ölçüləri götürərəm. Deyirəm, bəlkə pərdələr də dəyişək. Hə, dəyişmişkən pərdələr də dəyişək, də qoy qəşək olsun hər şey, hə? Hə, hər şey təzə. Əziyyət çəkməyin. Biz Xəyyamla ayrı yaşayacaq. Ged aptekdən dərman al. Fərhad öskürürdü. Boğazı ağrıyır deyəsən. Ölüb eləyər. Sən onunla diqqətli olmalıyıq. Onun ölməyə mən sərf eləmir. Fərhadın hələ çox işim var. Bax, buna bax. Çox şirindir. Papağı da var. Ay, Allah. Allah, nə gözəldir. Çox balaca deyil. Ay, yox, nə balaca? Bundan da balacalar mənə varsan sən. Ay, Allah, bu buydu dox. Deyən, buna bax, buna bax. Bu da var. Ay. Bu da gözəldir. Rənglər elə. Görək, daha nə var burada? Bu tərəfdə də var. Nardan var? Dən görüm. Ay. Adam istəyir hamısından alsın. Rəngələrini, ayaqlarını. Tük. Bil olur, hə? Geçək. Olmuş olur. Adam hamısını almaq istəyir. Həkim də dərmanların sayını azaldıb, indi cəmi 2 dərman atır. Min şükür. Nazim, hara gedirsən? O əlindəki nədir? Nazim! Gördüyün kimi Şəfiqə, o sumqadır. Özəm mənimdir. Qərarını ver, Şəfiqə. Ya məndən gedirsən, ya da bu evdə qalırsan.
evdekiler nigarandı senden. Evdekiler hakkında daşmaz uçağımız hemen. Orhan, sen ananla düşman olabilmezsin. Ama bağışlayabilmirim. Hiç olmasa bir defa sual vermişsen ki niye yalan danışırsan? Güya sual versem ne değişecek? Ha? Anam mecbur olup yalan danışır. Ben sana her şeyi danışacağım. Senin de bilmeye hakkın var. Neyi bilmeye hakkım var? Orhan. Hiç bilmirem sana nece diyeyim. Sağ ol. Sözüm varsa sözümü de de. Orhan. Sen... Ne? Tecavüzden dünyaya gelmişsin.